Bilirsinizmi, beynimizin içində əslində iki fərqli personaj var və onlar bizim hər qərarımıza təsir edir. Bugün gəlin Nobel mükafatçısı Daniel Kahnemanın işlərinə baxaq və bu iki personajın kim olduğunu anlamağa çalışaq. Yaxşı, gəlin dərhal bir balaca tapmaca ilə başlayaq. Bir adam var, adı Steve'dir. Utancaqdır, səliqəlidir, hər şey detallı düşünür. İndi siz deyin, Steve daha çox kitabxanaçıya oxşuyur, yoxsa fermerə? Düşünmədən ilk ağlınıza gələn cavab nə oldu? Çox güman ki, kitabxanaçı dediniz, elə deyilmi? Narahat olmayın. İnsanların böyük əksəriyyəti belə cavab verir. Çünki bu tamamilə intuitiv bir cavabdır. Steve'in xarakteri bizim beynimizdəki o klassik kitabxanaçı obrazına, yəni stereotipinə tamamilə oturur. Amma baxın, tələ də elə buradadır. Bu cavabla biz çox vacib bir məqamı, bir faktı göz ardı edirik. Statistikaya görə kişi fermerlərin sayı, kişi kitabxanaçıların sayından, təsəvvür edin, 20 dəfədən də çoxdur. Amma beynimiz bu quru rəqəmləri, bu statistikaları bir kənara atır və daha çox xoşuna gələn hekayəyə inanır. Yaxşı, bəs nə baş verir? Niyə beynimiz belə edir? Bax, Kahneman da elə bunu izah edir. Deyir ki, bizim beynimizdə əslində iki fərqli personaj var, şounu onlar idarə edir. Adları da Sistem 1 və Sistem 2-dir. Baxın, fərq çox aydındır. Soldakı sistem 1, o sürətlidir, avtomatikdir, intuitivdir. Yəni çox düşünmədən hərəkət edir. Sağdakı sistem 2 isə tam əksinə, o yavaşdır, məntiqlidir, analiz edir və əziyyət tələb edir. Əsas məsələ də odur ki, bu iki sistem çox vaxt bir-biri ilə toqquşur. İndi isə gəlin hekayəmizin əsas qəhrəmanı ilə tanış olaq. Qarşılayın, Sistem 1. Sistem 1 bizim avtopilotumuz kimidir. Məsələn, 2+2-ni hesablamaq, birinin səsindəki hirsi hiss etmək ya da çörək və deyəndə ağlınıza dərhal pendir gəlməsi, bütün bunları Sistem 1 edir. Heç bir zəhmət çəkmədən, avtomatik olaraq. Gündəlik həyatımızın böyük hissəsini o idarə edir. O, sanki pərdə arxasında dayanan bir rejissordur. Zəhmət çəkmədən hisslər, təəssüratlar yaradır və bunları ortağı olan Sistem 2-yə ötürür. Yəni, ilkin fikirlərin, instinktlərin mənbəyi odur. Amma bu sürətli qəhrəmanın bir problemi var. O, düşüncənin qısa yollarından istifadə etməyi sevir və bu qısa yollar bizi sistematik səhvlərə, yəni qərəzlərə, tələlərə sürüklüyür. Bu tələlərdən birincisi lövbər effektidir. Bu, çox güclü bir tələdir və fərqində belə olmadan qərarlarımızı dəyişə bilir. Bunu anlamaq üçün heyrətamaz bir təcrübəyə baxaq. Təcrübəli hakimlərdən bir mağaza oğrusuna cəza vermələri istənilir. Amma əvvəlcə onlara zər atdırırlar. Zərlər isə elə hazırlanıb ki, ya 3 düşür, ya da 9. Tamamilə təsadüfi bir rəqəm, eləmi? Nəticə isə inanılmazdır. Zərdə 9 atan hakimlər ortalama 8 ay cəza veriblər. 3 atanlar isə cəmi 5 ay. Baxın, bu tamamilə təsadüfi olan rəqəm hakimlərin beynində bir lövbər rolunu oynayıb və onların peşəkar qərarına birbaşa təsir edib. Dəhşətlidir, elə deyilmi? Gəldiyi növbəti tələyə, mövcudluq evristikası. Bu nə deməkdir? Çox sadə. Əgər bir hadisə ağlımıza daha asan gəlirsə, deməli biz onun daha tez-tez baş verdiyini düşünürük. Gəlin bir misala baxaq. Sizcə, siyasətçilər daha çox xəyanət edir, yoxsa həkimlər və vəkillər? İlk ağlınıza gələn nədir? Çoxumuz yəqin ki, siyasətçilər deyə düşünürük. Niyə? Çünki siyasətçilərlə bağlı qalmaqallar mediada daha çox işıqlandırılır, daha çox səs-küyə səbəb olur və bu hekayələr bizim yaddaşımızda daha asan əl çatan, yəni daha mövcud olur. Biz də elə bilirik ki, bu daha çox baş verir. Halbuki bu sadəcə bizim qavrayışımızdır, reallıq deyil. Və sonuncu, amma çox vacib bir tələb, çərçivələmə effektləri. Yəni, eyni məlumatın fərqli təqdimatı bizim qərarımızı necə 180 dərəcə dəyişə bilər. Baxın, burada iki fərqli ssenari var, amma əslində ikisi də eyni nəticəni ifadə edir. Birinci çərçivədə 200 nəfər xilas ediləcək deyəndə, insanlar qarantiyanı, yəni A proqramını seçir. Risk etmək istəmirlər. Amma eyni vəziyyəti mənfi çərçivəyə salanda, yəni 400 nəfər öləcək deyəndə, insanlar qəflədən risk etməyə hazır olurlar. İtkidən qorxduqları üçün qumar oynamağa, yəni D proqramını seçməyə üstünlük verirlər. Görürsünüz, tamamilə eyni statistika, amma fərqli çərçivə və tamamilə fərqli qərar. Yaxşı, bu qədər tələb varsa, Sistem 1 bizi bu qədər yanıltmağa meyillidirsə, bəs o yavaş, məntiqli olan Sistem 2 hardadır? O niyə oyuna daxil olmur? Sistem 2
əslində bizim şuurlu mənliyimizdir. Özünü evin ağası sanan hissəmiz. Onun işi sistem 1-in gətirdiyi fikirlərə nəzarət etmək, onları sorğulamaq və lazım gələrsə, dayan, bu səhvdir deməkdir. Amma işin can alıcı nöqtəsi budur. Sistem 2-nin ən böyük xüsusiyyəti onun tənbəl olmasıdır. Bəli, o bütün çətin, analitik işləri görə bilər, amma bu çox enerji tələb edir və sistem 2 enerji sərf etməyi heç sevmir. Deməli, məsələ sistem 1-dən qurtulmaq deyil, onsuz yaşaya bilmərik. Əsas məsələ o tənbəl nəzarətçini, yəni sistem 2-ni nə vaxt və necə oyatmaq lazım olduğunu bilməkdir. Bəs necə daha ağıllı düşünə bilərik? Baxın, 3 sadə addım var. Birincisi, qəbul edin ki, sizin intuisiyanız, yəni sistem 1, həmişə qısa yollara qaçır. İkincisi, bu lövbər, çərçivələmə kimi tələləri tanımağı öyrənin. Və üçüncüsü, ən vacibi. Əgər qərarınızın riski yüksəkdirsə, dayanın, yavaşlayın və şuurlu şəkildə sistem 2-ni işə salın, sual verin, analiz edin. Və bir ipucu da verim. Bu düşüncə tələlərini başqalarının qərarlarında görmək özümüzdəkindən daha asandır. Kahneman deyir ki, başqalarının səhvlərini analiz edin. Bu, sanki bir məşq kimidir və zamanla eyni səhvləri özünüzdə də görməyə kömək edəcək. Gəlin yekun olaraq bir anlıq düşünək. Həyatınızda verdiyiniz sonuncu böyük qərarı xatırlayın. O qərarı verərkən sükan arxasında kim idi? Sürətli, intuitiv qəhrəmanınız, yoxsa o yavaş, tənbəl nəzarətçi?